Azərbaycanda sizi hərbi xidmətə çağırırlar. Necə oldu bu? Bir ətrafı danışar mısın? Mən Qafar Rəşad Xudabirdi oğlu 1988-ci ildə Ucay rayonunda anadan olmuşam. 2002-ci ildə Rusiya Federasiyasına səfər etmişəm. Ailəvi və 2007-ci ildə Rusiya Federasiyasının vətəndaşının könüllü əldə etmişəm, qəbul etmişəm. Və 2009-2010-cu ildə Rusiyada həqiqi hərbi xidmətdə olmuşam. Yəni bu barədə vayni biletim var. Bir açarsın içinə bax. Bəli, bəli, buyurun. Xidmət səhmişəm, qanunu. Sonra nə baş verdi? Və 2016-da Azərbaycana səfər etmişəm doğma vətənə. 20 oktyabrda, 29 noyabrda vətəndaşlığı olduğum ölkəyə qayıdarkən məlum oldu ki, mənə Ucay rayon hərbi komissarlığı tərəfindən qanunsuz olaraq məhdudiyyət qoyulmuşdu ölkədən çıxışıma, heç bir rəsmi məhkəmə aktı olmadan. Mən bu barədə, yəni məlumat vermək istədim Ucay rayon hərbi komissarına yazılı şəkildə məlumat verdim, yalnız heç bir müsbət cavab almadım. Məndən 5000 manat pul istədi bu işin həll olunmaqdan ötəri. Harəsdə? Hərbi komissarı. Ucarın yoxsa? Ucarın, ucarın. Mən də bu yıl razı olmadım. Ucarın hərbi komissarı məni verdi prokurorluğa. Mənim işim cinayət işi başlamaq üçün. Prokurorluq da məni dəvət edir öz yanına və məni hədələdi ki, sən ikinci dəfə bu ölkədə xidmətə getməlisən. Dedim, artıq mən bu ölkəni vətəndaşlayam, dövrəm, mən Rusiyadan vətəndaşlayam. Yəni, öz dediyinə getdi, öz qanunlarla hərəkət elədi, Azərbaycan Respublikasının qanunlarını kənara qoyaraq. İşə xitam verilməsi üçün, cinayət işinə xitam verilməsi üçün məndən 10 min pul istədi, rüşvət istədi Elkan Abdullayev. Mən ona razı olmadım. İşi verdi, hal-hazırda məhkəmədə işim gedir. İşi verib məhkəməyə. Hansı rayon məhkəməsində? Ucay rayon məhkəməsində işi verib. İşim hal-hazırda gedir məhkəmədə. Yəni, məhkəməyə də təzyiq olunur. Yuvadırılır məhkəmə. Hal-hazırdakı durum necədir və siz bununla bağlı hansı stansiyalara müraciət edirsiniz? Mən bu durumdan Prezident Administrasiyasından məktub yazmışam yazılı şəkildə, Baş Prokurorluqda yazmışam. Yəni, məktubum çatmır Prezident Administrasiyasından, aşağıdan götürürlər, kitabxanadan. Yəni, mən xahiş edirdim Dövlət Prezidentinə, Cənab İlham Əliyevdən ki, yəni mənə kömək eləsin, mənə qarşı bu olan haqsızlığa son qoyulsun. Dediyim kimi qeyd edirəm, yəni 2007-də mən Rusiya vətəndaşını qəbul etmişəm. Əsas nə gətirdilər siz hərbi xidmətə getmək üçün? Sizin əlinizdə VN bilet var, göstərirsiniz ki, biz hərbi xidmət keçmişsiniz. Keçmişsiniz əgər ikinci dəfə, onda belə çıxır ki, Sovet vaxtı bütün vətəndaşlar gərək Azərbaycanın hərbi xidmət keçsin. Bunlar indi güya indi vətənpərvərdirlər, amma vətənpərvərlik burada heç bir şey yoxdur. O qədər insanları, yəni ağ bilet verirlər, niqobin edirlər. İndi mənim üstümə düşürlər ki, yəni sən də burada niqobunu bilet al, gedir. Əsas da mən bunlara lazımdır, öyrənmə, bunlara pul lazımdır. Yəni, Azərbaycan Respublikasının vətəndaşlığı haqqında 18 maddə də deyir ki, Azərbaycan Prezidenti 527 sərəncam ilə 30 sentyabrda 1998-ci ildə, yəni 527 sərəncam ilə 1961-ci il konvensiyaya qoşulub. Həmin o maddə deyir ki, Azərbaycan Respublikasının vətəndaşı haqqında 18-ci maddə deyir ki, Azərbaycan Respublikasının vətəndaşı könüllü digər dövlətin vətəndaşını qəbul edərsə, avtomatik, yəni xitam verilməlidir. Əsas səbəblərdən biri də vətəndaşının itirilməsi haqqında. Amma buna baxmayaraq, bu qanunları kənara qoyaraq hərbi səfərbərlik və Azərbaycan Respublikasının ucaq prokuroru Elşan Abdullayev, yəni bu qanunları kənara qoyaraq öz qanunlarla hərəkət edirlər. Yəni, belə dövlət məmuratı, yəni xalqı dövlətdən narazı salmaqdan ötəri bütün əllərindən gələni əsirgəmirlər. Bir sual ortaya çıxır. Təmsil olunduğun ölkənin, belə deyək ki, pasostuvasına müraciət eləmişsiniz? Bəli, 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 bəli. Vətəndaşlıq almamışdan qabaq Rusiyada, deməli, Rusiyanın qanunlarına uyğun olaraq mən notarial qaydada Azərbaycan Respublikasından, yəni xitam ərzəsi yazmışam. Və həmən bu ərzə Azərbaycan Respublikasının hal-hazırda olan, Moskva şəhərində olan səfirliyinə gedib. Burada da var bütün sənədlər. İndi bu sənədlər ortada itib, yox olub, çatmayıb. Yəni bu mənim günahım deyil, bunu Rusiyanın Daxili İşlər Naziri göndərib. Yəni bu hər şey qeyd olunub. Bunu Rusiyanın Daxili İşlər Naziri göndərib. Bunu mən göndərməmişim. Bunu Rusiyanın Daxili İşlər Naziri göndərib. Bura Azərbaycana göndərib? Bəli. Azərbaycan səfirliyinə, Moskvada olan Azərbaycan səfirliyinə göndərib ki, artıq bu bizim vətəndaşdır.
Sırada, yani bu Azərbaycan Respublikasından çıxarılması barədə ərizə yazılıb. İndi bu çatdırılmayıb dövlət qurumlarına. Bu mənim günahımdır, bu dövlət məmurlarının günahıdır. Bu sistemdə işləyənlərin. Mən barəmdə Azər hərbi komissarlığı saxta sənədlər hazırlayıb. Güya mən 2004-də burada qeydiyyatda olmuşam. Hal-hazırda mən burada olmamışam, Rusiyada olmuşam. Həkim komissiyasında keçmişəm. Amma mən həkim komissiyasından keçməmişəm heç bir şey. Bütün sənədlər hamısı saxtadır. Hətta sənədləri saxtalaşdırılır. Bəli, bütün sənədləri saxtalaşdırılır. Bu məlumatda mən Elşan Abdullayevdən, yəni Ucaq prokurorundan xahiş elədim ki, yazılı şəkildə ki, yəni Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətindən sorğu versin ki, mən burada olmuşam, olmamışam. O da ki, təmir eləmədi mənim bu sorğumu, rədd elədi. Yəni onlar hamısı bir əldir, yəni bir-birinə ayağa vermirlər, hər bir səfərbərlik, Zahran prokuroru, yəni hamısı bir adamdır, bir-birinə ayağa vermədilər. İndi barəmizdə cinayət işi açılır. Bəli, barəmizdə cinayət işi açılır. 321.1 maddə ilə 2 il həbs edilməsi barədə. Yayılma kimi. Yayılma kimi, bəli, hərbdən yayılma kimi. Amma mənə aidiyyətdə orada bir şey yoxdur, mən Azərbaycan vətəndaşı deyirəm, bax, mənətər o maddəni açırlar. Həmin mən də sərhədə sorğu verdim sonra özüm. Yəni burada da görünür ki, 2004-də yalnız mən iyun ayında burada olmuşam. Amma bunlar deyir ki, 2007-də, 2004-də, 2004-də, 27 fevralda mən burada qeydiyyatda olmuşam. Mən bütün sənədlərə baxdım, gördüm ki, hamısı saxtadır. Həkimlərin imzası var, amma həkimlərin adı yoxdur. Belə hər şey saxtadır, yəni... İndi ölkədən çıxışınıza da qadağa qoyulur. Bəli, ölkədən çıxışıma qanunsu var, qadağa qoyulur. Hansı vaxtdan qoyulur? 2006-dan qadağa qoyulur. Yəni. Artıq 4 ilə yaxındır. 4 ilə də yaxındır, gedə bilmirəm, yəni bütün məhkəmələrə də vermişəm, yəni ki, təmin edilməyib, təzyiq göstərilib məhkəmələrə, zəng xaricilər olunub, yəni məhkəmə sistemində Azərbaycanı bildiyiniz kimi, yəni elə də güclüdür, yəni burada gizlətmən bir şey yoxdur, burada yalanla nə danışım. Deyirsiniz ki, tapşırıq verirlər. Tapşırıq verirlər, bəli, yuxarıdan tapşırıq verirlər. Mənim iddia ərzəmi təmin etmədi məhkəmələr. Bunlar məni məcbur edirlər ki, yəni mən bunların ayağına gəlim, bunlara pul verim, bundan sonra mənə bir vaynə bilet versinlər, niqodun, ondan sonra gedim Rusiyaya. Yəni mən buna razı deyirəm, öz hüquqlarımı çalışıram ki, bərpa edeyim. Mənim hüquqlarım kobud şəkildə pozulub. İndi siz hal-hazırda Rusiyada yaşayırsınız, ailəniz oradadır, belə başa düşdük ki, gedə bilmirsiniz və işləriniz... Mənim atam oradadır hal-hazırda, atam oradadır, atam özü Rusiya vətəndaşı, atam oradadır. Gedə bilmirəm 2016-dan bəri, yəni işlərimdə, işdən də qovuldum mən, yəni... Orada işləyirdiniz? Bəli, işdə də işləyirdim, qovuldum hər şeydən. İndi digər bir sual ortaya çıxır ki, siz bax Azərbaycandakı bu Ucar rayonundakı baş verən hərbi komissarlıq və prokurorluğun birgə etdiyi bu qanunsuzluqla bağlı yaşadığınız ölkənin səfirinə, Azərbaycandakı səfirinə müraciət etmişsinizmi ki, bax mən belə bir məhdudiyyətlə qarşılaşmışam? Mən müraciət etmişəm Azərbaycan səfirində əl alıblar, məhdudun qalxmır xarır. Ona görə ki, yəni tək mən deyirəm, mənim üçün belə vətəndaşlar çox var, yəni, bütün Azərbaycanda, Rusiyada. Rusiya səfirində girsin məhdudunuzu verə bilmirsiniz? Verə bilmirəm, xeyr. Dəcə vəkilə ehtibarnamə verməsədim, orada məni qəbul eləmədilər. Hər yerə tapşırıq verilib, yəni yuxarıdan. Yəni bu bir reketdir kimidir, yəni pul yığırlar Rus vətəndaşlarından qanunsuz olaraq. Digər adamlar var mı bu tür şeyin vəziyyət çəkən? Bəli, bəli, digər adamlar var. Bəzilərinə təzyiq olurlar, bəzilərinə qorxuzurlar ki, yəni... Bəzilərinə, bəli, təzyiq olunur ki, bəzilərinə təzyiq olur ki, yəni... Əgər qabağa deyirsən, sənə hər şey eləyə bilər, təbii ki, yəni, lüboy bir şəhərə mənə sala bilərlər. Heç kim qabağa getmir, yəni... İndi istədiyiniz nədir? Mən Azərbaycan Respublikasının Ali Başkomandana müraciət edirəm. Cənab Prezident, səsimə səs verin. Gördüyünüz kimi, mən Rusiya vətəndaşıyam. Mənə qarşı haqsızlıq olunur, hərbi səfərbərlik tərəfdən. Məndən pul tələb olunur, yalnız mən ona razı deyirəm, xahiş edirəm mənə kömək edəsiniz. Cənab Prezident, belə bəzi dövlət məmuradır ki, xalqın arazı salmaqdan ötəri dövlətdən bütün əllərindən gələn əsirgəmirlər. Xahiş edirəm, kömək edəsiniz.